Elə bir döyüşə girdim ki, yəni mən şəxsən çox istirəm elə qardaşma da, yoldaşma da elə bir SMS yazdım ki, yəni mən bu döyüşdən çıxma ehtimalım 0-a bərabərdir. Hal anlaşdım. Yəni elə bir qismət oldu ki, yəni düzdür, o Döyüşdən salamat çıxdım, gəldim. SMS-ə baxdım ki, set olmadığına görə SMS gəlmir. Yəni şəhəti qismət olmadı da, yəni o SMS mənə qismət oldu ki, götürüm film evdəkilərə çapmasını SMS. -i. 44 günlü müharibənin 35 günü istirin ürəyində daşıyır cənab Kapitan Mikailov. Torpaqlarımızın azadlığı uğrunda can qoyan igidlərimizdəndir. Qarabağ savaşında qatıldığı iş döyüşlərdən idi bu zəfər döyüşü. Filimlərdə baxanda elə bilizən ki, o canlı o həyatı yaşayırsan amma görürsən ki tamamilə filin başqadır o canlı döyüşə yaşamaq tam fərqli bir şeydir mən həqiqətən mən inanmazdım ki yəni bu günə kimi mən bu döyüşlərdən yəni sağamaq qutaramam ümidim yox idi Ar ard-arda gələn qələbə zəfərləri cənab kapitanı və tabeliyində olan əşyələri növbəti uğurlara rəhbərləşdirir saatlarla yuxusuz qalsalar belə o qələbə inamını itirmir hətta dumanlı gecələrin birində düşmənlə üz-üzə də gəlirlər Yəni dumanlı, tişkinli havada biz getdiq düşmənlə üz-üzə çıxdıq. Bilmədik ki, burada düşmən qüdvələri yerləşib. Yəni bizdəki olan əhval-ruhiyyə həqiqətən biz gözləməzdik belə bir şey. Yəni diyərək, gülərək, gülərək orda bizim məşğullaşmağımız, yer yerləşməyimiz, biz orada özümüzə mövqey qazıb, ora yerləşənə kimi düşmən qüvvəsi bizim əlləmetdiyimizdə, bizim səsimizə qulaq asırmışdı. Burada bir tabor yerləşir. Orda hər 20-25 dəqiqəli bir müddət ərzində bizim orada gözlədiyimiz müddət ərzində Ani bir momendə düşmən bizə atəcəsməyə başladı. Yəni heç kim gözləmirdi. Yəni bu üzbəz bu bu, bu yaxın məsafədən biz düşmənlə üzə qarar. Yəni onlar gördülər ki, bizim əzimizi qıra bilmədilər. Həqiqətən də biz onlara qarşılıq verdik. Onlar məcbur olub geri çəkildilər. O döyüş həqiqətən düzdü. Şəhidlərimiz də oldu, yaralılarımız oldu. Biz o yüksəliyi əldən vermədik. Çünki o yüksəli bizə üçün çox bir strateji bir nöqtə idi ki, düşmənin 6 istiqamətində o yoldan istifadə eləyirdi. O yolu biz tutmalı idik ki, ora düşmən girməsin. Düşmən zirehli texnikalar ora girə bilməsin. Ən çətin döyüş isə Şuşa da baş tutdur. Bizim bildiyimiz əl və yaxa döyüşüdür. Süngü ilə, bıçaqla. Çünki o düşmən qüvvələri də hələ-əmələm ordan partizan döyüşü gedir. Ordan çıxmaq istəməzdilər. Özləri dağlardan göstərirlər ki, Azərbaycan əsgərləri gəlir, qaçaq-qaçaq özləri qaçıb gedirdilər. Bu dözə bilmirdilər. O səfərbaşlıqda o könüllü gələn uşaqlardan o ürəkçi var idi. Adi yaralanan belə istəmirdi ki, kimsə onu geri qaytarsın. Yaralı olduğu halda. Onlar belə əllərindən o silahı atmırdılar ki, biz son damla qanımızla kimi döyüşməliyik. Bura kimi biz gəlmişiz də bunun ətrafı getməliyik. Artıq o günlər geridə qaldı cənab kapitan. Qazandıq. Əsgərlərimizin canı və qanı bahasına Azərbaycan xalqı qarşınızda başəyir. Bizə yaşatdığınız zəfərə görə. <laughs> Elvin Quloğluoğlu və Vüqar Məmmədov Baku TV-də